FM Az Radyo Cəllabat rayonunda qonaq oldu. Məqsədimiz ictimaiyyət ilə gənclərlə görüşmək idi. Cəllabat ölkə başçısının diqqəti sayəsində gündən-günə inkişaf etməkdədir. 10 saylı, 11 saylı uşaq bağçasında oldu. Məqsədimiz bağçada gələcəyimiz olan balaların gündəlik iş qrafiki ilə yaxından danışılmaq idi. Bir daha sübut edir ki, ölkə başçısının sərəncamına əsasən bölgələrimizdə gündən-günə inkişaf etməkdədir. Səməd Şahlaroğlu, Əvaz Zeynalov, Bakı FM Az Radio. Salam Bakı FM Radyo'nun daimi dinləyiciləri, sizləri Cəllabad rayonundan salamlayırıq. Bugün sizlərə Cəllabadın gəzməli görməli yerləri ilə sizləri tanış edəcək. Bugün sizləri Cəllabadda uşaq bağçaları ilə sizləri tanış edəcək. Bugün sizə Cəllabadın gözəl ictimaiyyəti ilə sizləri tanış edəcək. Cəllabada bizim birinci səfərimiz deyil, biz Cəllabada hər zaman səfərimiz zamanı biz gələndə buradan gözəl təəssüratlarla dönürük və bizə bu şəraiti yaratdığı üçün Cəllabad rayon icra hakimiyyətinə öz təşəkkürümüzü bildirir ki, biz hər zaman Bakı FM kanalı olaraq bizi burada gələndə xoş təəssüratla qarşılayırlar və bizim də ən azından borcumuzdur ki, bölgələrimizi, rayonlarımızı yüksək səviyyədə təmsil edək. Sizlər bizləri izlədiyiniz üçün öz təşəkkürümü bildiririm. Buyurun gedək Cəllabadla sizləri tanış edək. Həbib Feyziyev. Cəllabad rayonunda yaşadığım bir kəndçidir. Razısam bir kəndçidir yaradılan şəraitlərdən. Və bildiyiniz kimi ölkə başçısı hər zaman gəncələrə diqqət edir. Siz təhsiliniz necə gedir? O barədə bizlərə məlumat verin. Təhsil haqqında təhsil Cəllabad rayonunda yaxşıdır. O, oxumamağı da uşaqlardan asılıdır əslində. Amma Cəllabadda yaşamağımdan məmnunum əslində. Yaxşı şərait qurublar. Bir gənc olaraq indi bir dəqiqə hansı sahədə oxuyursan da, hansı sahədə fikrin var ki, o sahədə? Bəli. Hansı sahədə bu gənc olaraq? Hansı sahə deyəndə 5-ci qrupa hazırlaşıram indi hal-hazırda. Neçənci sinifdə oxuyursan? Mən 11-ci sinifdə. Buleyim Məhəmməd, hardan gəlirsən bir dəqiqə hal-hazırda? İndi Məşqdən. İdmandan gəlirsən? Bəli. Neçənci sinif şagirdisən? 4-cü. 4-cü sinif şagirdisən. Bir Cəllabad haqqında nə təəssüratın var? Cəllabadda yaşamağına fəxr edirsən mi? Bəli. Hörmətli tamaşaçılar, bildiyimiz kimi ölkə başçısı Cənab İlham Əliyevin sərəncamına əsasən Cəllabad rayonunda Heydər Əliyev mərkəzi tikilmişdi və bunda ondan ötəridir ki, gənclərimiz öz vaxtlarını səmərəli keçirməkdən ötürü, milli mədəniyyətimizi inkişaf etdirməkdən ötürü belə yüksək səviyyədə mərkəzlər açılır ki, gənclərimiz istifadə edə bilsin. Və bugün gənclər üçün hər bir şəraitlər yaradılır. Biz bundan məmnunuq ki, bugün gənclərimiz ən azından bilir ki, onların milli mənəvi dəyərləri bir gənc kimi özlərini formalaşdırmaqdan ötürü hər hansı bir sahəyə yönəldirirlər. Salam əleyküm. Mən Mədov Röyal Xatəmov. Bir Cəllabad haqqında məlumat verərdisi bir gənc olaraq sizə hansı şəraitlər yaradılır, bunu deyərdiniz? Cəllabad rayonu valla günü gündən gözəlləşir, inkişafdadır. Yəni nə deyim, çox gözəl rayonu. Bir gənc olaraq razısınız da Cəllabad? Bəli, bəli. Yediyimiz yəni çörəyə hörmətimiz var. Çox sağ olun. Çox sağ olun. Aziz tamaşaçılarımız, biz qarşıda görürük ki, Ağsaqqalları əyləşib və Ağsaqqallardan öyrənmək istəyərdik ki, Cəllabad rayonu barədə öz təsiratlarını öyrənmək istəyərdik və siz tamaşaçılara da yəqin ki, maraqlıdır ki, Cəllabadın belə deyək, mədəniyyəti barədə və Əzizov Vaqif, uzun müddət Cəllabad elik şəbəkəsində mühəndis işləmişəm, İctimai Əsaslarla Partiya Təşkilat Katibi olmuşam. 2003-cü ilən 2014-cü ilədən Göstərli Məntəqə Seçki Komissiyasının sədri olmuşam, dövlətə və dövlətçiliyə bağlı insan olmuşam, 3 prezident seçki keçirmişəm, 2 bələdiyə, 2 parlament seçki keçirmişəm, 1 referendum keçirmişəm. Rayonumuz kənd rayonu olmağına baxmayaraq, cənab prezidentim Cəllabada gəlişi həmişə Cəllabad cəmaatı arasında böyük əhval-ruhiyyə yaradır. Cənab prezident bu yaxınlarda Cəllabadda olanda su anbarının açılışında iştirak elədi, fermanın açılışında iştirak elədi, dərmanın açılışında iştirak elədi. Böyük bir keçilməz dağ yollarının elə bir rəvan yollar var idi ki, cənab prezidentin gəlişi ilə bağlı onlar hazırlanmışdı. Hamısı cənab prezidentin rayonumuza olan diqqətin qayğının bir təzahürüdür. Cənab prezident dövlət başçıdır. O yerlərdə ki, olan məmurlar ki var, orada cəmaata diqqət yetirməlidir. Çünki deyir, dövlətin 5 dənə atributu var. Onun prezidentidir, bayrağıdır, gerbidir, ordusudur, 5-ci də mətbuatdır. Bunlar hamısı cənab prezidentin ətrafında elə sıx birləşməlidir ki, cənab prezidentin, indi bilirsiniz də, xaricdə bizi çox yerdən ermənilər bu yandan,
biz onları çörək vermiş, onları biz yaşatmış o axırda da özümüzdə. Çocuq məcanının alınması cənab prezidentin xüsusi onun hesab eləyən ki, nailiyyətidir. Çocuq məcanı da düz indi hər şey qansız qadasız olmur, amma çocuq məcanı da tikilən evlərin, çocuq məcanı da insanların gedib yaşamağı qismət olsun, salamatlıq olsun. Allah qoysa Xan kəndində bizim bayrağımız daldalanacaq. Bizim onların tarımar elədiyi Şuşa qalası ki var, onlar bərpa olunacaq. Bizim o qəbristanlıqları, onlar vəhşicəsində, onları tarixi abidələrimiz, onlar məhv edirlər, onlar cəzalarını alacaqlar. Mən ümid varam ki, Azərbaycan xalqı öz torpağına qayıdacaq. Alınan rayonları cənab prezidentin özünün bir rəhbər olaraq, bilirsiniz ki, cənab prezident xaricdə bu yaxınlarda BMT-də çıxışı, mən onu izləyirdim. Ən yüksək səviyyədə BMT-nin baş katibi ilə görüşdü cənab prezident. Azərbaycanın bütün dərdi sərləri orada açıqlandı. Nəyə görə bizim halal torpağımızı ermənilər işğal eləyiblər. Hələ bir həyatsızcasına da ona bir elə don gedirmək istəyirlər ki, bayaqları orada yoldaş qeyd elədi. Cəllabad rayonu, Cəllabadın üzümçülü vaxtilə bizim rayonumuz üzümçülük olub. Mən də iştirak eləmişəm, mən də burada işləmişəm burada şəbəkədə. 35 il əmək veteraniyam, 45 il mənə əmək istəyirəm. Oranın bütün Ermənistan qədər Cəllabad üzüm verirdi. Azərbaycan üzümçülüyünün bayraqları idi. Cəllabad Şamaxı ilə yarışırdı. Cəllabad ən əl satmaz bir nali. İndi də bax, bizim dəyirmanımız asılıb orada, cənab prezident kəndə asılış elədi. Kombinat asıldı, ondan sonra orada heyvandarlıq asıldı, bizim bu su anbarımız asıldı. Bunlar hamısı cənab prezidentin insanlara göstərir qayğının parlaq təzahürüdür. Belə səmimi deyirəm bir axsaqqal kimi, dayım mənim 73 yaşım var. Mən əziz müəllimin apardığı işi xüsusilə mən qiymətləndirirəm. Çünki Cəllabadın 200 mindən yuxarı əhalisi var. Hamını bir dənə bir dənə dinləmək, hamının dərdinə, sərinə qalmaq belə-belə şeydir. Bunlar hamısı cənab prezidentin insanlara olan qayğının təzahürüdür. Onun yerdəki kadrların apardığı məqsəd yönlü işlərin nəticəsidir. Mən bunu təqdirə layiq sayıram bir axsaqqal kimi və hesab edirəm ki, bunun Cəllabad xalqının, Azərbaycan xalqının daha da yaxşı maddi rifahının yaxşılaşdırılmasına yönəldilən bu işlər hamısı əvvələ birinci cənab prezidentin apardığı məqsəd yönlü işdir. Rayonlarda da yerdə də olan kadrların, xüsusən də əziz müəllimin, mən bir rəhbər kimi onun işin belə yüksək səviyyədə qiymətləndirirəm. Hesab edirəm ki, cənab prezidentə, onun yerdəki nümayəndələrinə, Azərbaycan birinci xanım, Mehriban xanıma işlərində müvəffəqiyyətlər, yeni-yeni nailiyyətlər arzu edirəm. Diqqətinizə görə çox sağ olun. Əziz dəyərli tamaşaçılarımız, bizim yaşlı nəsildən aldığımız intervyu yüksək səviyyədə oldu və bir gənc olaraq mənə də düşündürməyə vadar etdi ki, əlbəttə ki, bir yaşlı nəsilin nümayəndəsi dediyi sözlərə biz də dəstək göstəririk və biz inanırıq ki, Azərbaycan Respublikası hər zaman yüksəklərdə olacaq və bir gənc olaraq da bizim də ən azından bizim üzərimizə düşən işlərdən biri də odur ki, Azərbaycan Respublikasının hər zaman bayrağın, üç rəngli bayrağın ucalarda dalğalandıraq. Bir gənc kimi biz də istəyirik ki, xalqımız hər zaman gözəl yaşasın. İnşallah o gün olsun ki, bizim o çocuq Mərcanlı kəndi azad olduğu kimi qalan o rayonlarımız işğaldan azad olsun. Biz gedək o... Əziz tamaşaçılar, indi biz isə burada indi az yaşlılardan müsahibə alacaq ki, görək burada onlar üçün şərait necə yaradılıb, qidalanması necədir, təhsilin səviyyəsi necədir, sizləri tanış edəcək. Siz bizim vətənimizin hər olduğunu bilirsiniz? Azərbaycan Respublikası. Afərin. Bəs paytaxt şəhərimiz? Hansı şəhərdir? Bakı şəhəridir. Prezidentimizin də kim olduğunu bilirsiniz? Doğan göy quşağıdır, üstündəki ay ulduz, gəlir mənim xoşuma, ay üzüyə, bən də ay ulduz onun qarşısında. Uşaqlar, hamı mənə qulaq assın. Biz hansı ölkədə yaşayırıq? Azərbaycanda! Azərbaycanın paytaxtı hansı şəhərdə? Bakı şəhəri. Kim vətən haqqında şeir bilir?
Mən Qədirova Tünzalə Elcan qızı, orta ixtisas təhsiliyəm, Bakı Sosial Pedagoji Kollecinin məktəbə qədər təlim tərbiyə fakültəsini bitirmişəm. Məktəbə hazırlıq qrubunun tərbiyəçi müəlliməsiyəm. Bizim bağçamız çox gözəl rejimdə təşkil olunub, gündəlik iş rejimi normal, uşaqların qidalanmasına qədər düzgün qaydada əməl olunur, fiziki tərbiyələri. Yəni, hər tərəfli uşağımızı təmin eləmişik. Baxçamız... Mən Şəmiyeva Figurə Elxan qızı. Hal-hazırda mən bu baxçada tərbiyyəçi müəllimə kimi işləyirəm, fəaliyyət göstərirəm. Uşaqlarımıza yeni təhsillə əlaqəli yeniliklər, yeni biliklər verməyə çalışırıq. Onların tərbiyyəsi ilə, qidalanması ilə, düzgün qidalanmasına, fiziki tərbiyyəsi ilə məşğul oluruq. Düzgün fiziki tərbiyyəsi ilə məşğul oluruq. İşimi sevirəm, uşaqlara qayğı göstərməyi, onlarla məşğul olmağı sevirəm. Sayılı Uşaq Bağçasının müdürəsi Əskərova Fatma xanım. Uşaqlar burada necə təlim tərbiyə alır, o barədə bizlər məlumat verəmiz. Uşaqlarımızın təlim tərbiyəsi yeni bağçada gedir. Biz uşaqların təlim bu bağçanı görən uşaqlar da, müəllimlər də, tərbiyəçilər də bütünlüklə kollektivimiz ruh yüksəkliyi ilə işləyir. Uşaqların təlim tərbiyəsi ilə 12 tərbiyəçi məşğul olur. Bir musiqi müəlliməsi. Hər gün tərbiyəçilər məşqələrə girir, uşaqların təlimi ilə məşğul olur. Eyni zamanda onlara təlim verilməsi ilə yanaşı, qidalanması da ilk növbədə öndədir. Cənab Prezidentimizin sərəncamına əsasən uşaqların qidalanması yüksək səviyyədə keçirilir. Demək olar ki, uşaqlarımız ət məhsulları, süd məhsulları, meyvə, tərəvəz bunlarla qidalanırlar. Bizim uşaqlarımızın bağçada təlim tərbiyəsi yüksəkdir, yüksək səviyyədə olmasına da çalışırıq. Əziz hörmətli tamaşaçılar, biz Cəlilabad rayonunda 2 saylı uşaq bağçasında olduq və belə nəticə gəlmək olur ki, uşaqları mükəmməlcəsində gələcəyə hazırlayırlar. Biz 2 saylı bağçada olduğumuz müddətdə uşaqların təhsili ilə maraqlandıq, uşaqların ümumiyyətlə bağçada hansı təlim tərbiyə gedir, onunla maraqlandıq və belə nəticə gəldi ki, yüksək səviyyədə davamiyyət var. Salam Bakı FM daimi izləyiciləri, bugün biz Cəlilabad rayonunun 11 saylı uşaq bağçasındayıq. Görək, bugünkü gündə körpə balalarımızın təhsil səviyyəsi necədir, onları siz tamaşaçılar görsədəcək və valideynlər də baxıb izləsinlər ki, uşaq bağçalarında vəziyyət necədir, uşaqları hansı qidalardan istifadə edir və təhsilin səviyyəsi necədir. Bugün onları sizlərə tanış edəcək. Buyurun. Mən Kərimova Yaqıd, 11 nömrəli bağçanın müəlliməsi işləyirəm. Qrupumda 20 şagird var. Onlar üçün çalışıram ki, əlimdən gələn köməyi eləyim. Sağlamlığı ilə, nitqləri ilə, psixoloji cəhətdən nə varsa əlimdən gələni eləməyə hazıram.